tanınmışlar yenə də bir araya toplandı. Onların bir araya toplanmağına səbəbi isə əməkdar artist Nahidə Orucovanın doğum günü oldu. Mənim ad günümdən eksklüziv görüntülər, ATV Magazin onlarla. Bütün yaşadığım illər mənimkidir. Mən o illərə borcluyam, mən o illərə minnətdaram. Görürsünüz, mən Səhnə Nəfəsimdir adlı bu gecəni mən təşkil eləmişəm. Mən heç vaxt yaşımı gizlətməmişəm, heç vaxt gizlətməyəcəm də. ...55 illik yubileyini qeyd edən aktrisanın doğum günündə sevilən aktyorlarımız da tək qoymadı. Nahidə xanımla biz bax bu bir qrup yoldaşlarıyıq, bir yerdə oxumuşuq. Can dostum, əzizim, ürəyim və bugünkü bu gözəl tədbiri də idarə etmək üçün mənə ərmağan edir. Nahidə xanım mənim elçiliyimdə də olub. Onun hər bir çıxışı insanlar arasında, tamaşaçılar arasında böyük sevincə səbəb olur. Nahidə doğrudan da gözəl sənətkar olmaqla yanaşı, həm də çox gözəl, mehriban dostdur. Allah bu dostluğu, səmimiyyəti ona və bizə çox görməsin. Allah can sağlığı versin, böyük qız olsun. Yaxşı rəqəmdir, hələ həyatın ən şirin vaxtıdır. Ay Nahidə xanım, bu doğum günü ad günündən çox toya bənzədi axı. Görürsünüz, mən dəyərlərimi çağırmışam mənim yanıma. Bəlkə də özümə toylayıram, bəlkə də özümə toylayıram, bilmək olmur. Amma bu şadyanalıq uzun çəkmədi. Ad gününün sonuna yaxın bədbəxt hadisə baş verdi. Ad gündə qonaq kimi iştirak edən rejissor, əməkdar incəsənət xadimi Ələkbər Kazımovski qəfildən dünyasını dəyişdi. Bu hadisə ad günə gələn bütün qonaqları o ki var üzdü. Çox qanqaralçılıq oldu. İnanın oturmuşdum, baxdım Məhərrəm Bədirzadə və Ələkbər Kazımovski yeni oturdular stola və nəsə iki kəlmədən artıq danışmadılar. Bax, inanırsınız, ayağa qalxdım ki, bu iki rejissoru belə boynundan qucaqlayım, öpüm və ikisindən də görüşüm. Ayağa qalxdığımdan yerə oturduğum biri oldu. Kazımovskinin başı əyildi Məhərrəmin çiyninə. O da yerindən tərpənmədi. Köməyi çağırdı, gördüm yox, ciddi bir şey var, qalxdım, gəldim. Elə stolla gətirdik bayıra. Mən onda gördüm ki, artıq bu can verir. Allah rəhmət eləsin. O da çox dəyərli bir insan idi. Cavan vaxtları televiziyada birgə işlərimiz olub. Bu əziyyətsiz ölümdür. Düzdür, ona layiq deyil. Mən də arzulayıram ki, bilmədən yatım və o ölümün qorxusunu hiss eləməyim. Çox heyfsiləndik ki, məhz o da bugünkü günə təsadüf elədi. Allah qəni-qəni rəhmət eləsin. Yəni, nə etmək olar? Bu da bir qismətdir, bu da bir qədərdir. Nahidə Orucova isə fikirdə özünə yer tapa bilmədi. Sənət dostların yanında, aktyorların, rejissorların, nə bilim, hamının yanında həyatını tapşırdı, getdi. Allah rəhmət eləsin. Ben onu çox istirdim doğrudan da. O, kinomuzda iz qoyan rejissorlarımızdandı. Ən gözəl tamaşamı mən Şirbalanın sonuncu məhəbbətini Ələkbər Kazımovski çəkib. Şirbala, həkimə bulvarla niyə gedirsən? Mənə bax, ayıb olmasın, lap o görüşə çıxanlar kimi bəzənmisən ha. Allah rəhmət eləsin.